dersiniz. Ama kaldı ki istirahat meselesine. Biz sual vermişik, günümüzün sualı. Bölgelerde istirahate ne kadar pul harcayırsınız? Ne kadar pulunuz çıkır? Bu barada danışırıq 051-251-2121 WhatsApp nömrəsinə yazıp gönderirsiniz. Biz bu mövzuya toxunarken sadece göydən, havadan götürmədik. Azərbaycanda bilirsiniz ki, turizm inkişaf etməkdədir. Herhalde ne cür inkişaf edir? Bu və da sualdır. Qış turizm mərkəzlərimiz də yaranır və qış turizm mərkəzlərində bir sıra yeniliklər də tətbiq olunub. Amma bu yeniliklərdən əvvəl mən qonağımızdan soruşmaq istəyirəm ki, görəsən onun bölgələrdə tətilə nə qədər xərci çıxıb? Birinci tamaşaçılarla tanış edəyək, həmin bizim ondan qonağımızı. Ondan sonra sualımızı cavablandırsın. Deməli, ilkin cavadı turizm bürosunun turizm sənayesi və destinasiyasının inkişafı departamentinin direktorudur. İki hoş gəlmisiniz. Hoş gördük. Çox sağ olun, sizə sağ olun. Yaxşı, təşəkkür edirəm. Hər zaman yaxşı. Hörmətli direktor müəllim. Zəhmət olmasa bizə deyərdiniz, siz hansı bölgəyə səyahət edərkən nə qədər pulunuz çıxır? Ən son nə qədər pul xərcləmisiniz? Sir deyilsə əgər. Sir deyil, məsəl üçün Lənkəran canım bölgəyə səfər etmişdim və orada yerləşdirmə vasitəsinə təxmini hardasa 100 manat bir gecə, 100 manat. Bir gecə 100 manat. 100 manat. Daxil, yemək falan. Bəli, bəli. Yəni ilkin müəllimdir. Gəlib ona görə bəlkə hörmət eləyiblər. Heyr. Çünki istənilən halda mən bildiyim qədər deməli Lənkəranda oteldə istirahət 80 manata da var, 120 manata da var. Baxır, otelə iki ən populyar otelləri dedim. 120 manat əgər bir gecəsi qalmaqdırsa, təbii ki, deyək ki, səhər yeməyi daxildir, amma günorta və axşam yeməkləri artıq üstlərə gəlsə, hər hansı biri 200 manata yaxın çıxar. 3 növ qida daxil deyildi, sözün doğrusu. 2 gündə 2 qidalanma idi. 2 dəfə qidalanma. Bəli. 2 dəfə, 3 yox, 2 dəfə qidalanma ilə. Və əslində, yəni alternativ olaraq orada kifayət qədər çox yerləşdirmə vasitələri var və fəaliyyət göstərirlər. Artıq və qiymətlər də bilirsiniz necə, yəni həmin günlərdən, həftə günlərindən, bayram günlərindən və s. digər bütün məsələlərdən daima yəni dəyişir, stabil qiymətlər olmur. Ona görə də yəni sırf olaraq həmin o belə deyək sərfəli qiymətləri, təklifləri də axtarıb tapmaq mümkündür. Qiymət məsələsində biz qayıdacağıq. Digər suallarımız var sizə. Buyurun. İlkin bəy, əvvəlcə nəyə diqqət edirsiniz bax istirahətə gedəndə? Tamaşaçıya yəqin ki, maraqlıdır ki, bir mütəxəssis olaraq qiymətinə mi fikir verirsiniz, xidmət səviyyəsinə mi fikir verirsiniz? Təbii, həm qiymət də çox böyük rol oynayır, həm də təklif olunan müəyyən xidmətlər də böyük rol oynayır. Amma əsasən mən fikir verirəm, sırf olaraq həmin getdiyim ərazidə hansı fəaliyyətlər var, nəyə bilərik, hara gedə bilərik, nəyi görə bilərik və artıq onlara nəzər yetirərək bir fikir yaranır ki, biz burada olmamışıq, bura gedmək istərdik, bunu, məsəl üçün, bu fəaliyyətdən məşğul olmaq istərdik və artıq ona baxaraq gedirik, yəni növbəti mərhələ, hansı ki, artıq yerləşdirmə vasitəsini axtarırıq və yaxud ora hansı nəqliyyat növü ilə çatmaq mümkündür və s. və s. Yəni, dediyim odur ki, ən əsas ilk növbədə həmin yerlə ilhamlanmaq lazımdır ki, sən ora gedməndə neynəyəcəksən, sənə xoşmu olacaq, yoxsa yox. Artıq ondan sonra o texniki məsələləri artıq razılaşdırmaq olar, hansılar ki, sırf sizin səyahətinizin planlaşdırılmasıdır. Gəlin turizm sektorundan söhbət açaq. Azərbaycanda qış turizm mərkəzlərində bir sıra yeniliklər var. Hansı yeniliklərdir? Biz deyək bu yeniliklər barədə məlumat verəsiniz, hansı yeniliklərdir? Və sonra isə ümumiyyətlə qış fəslində ölkəmizdə turizm nə dərəcə inkişaf edib, insanlar gedirlərmi? Zəhmət olmasa buyurun. Bəli, deməli, qış mövsümünə nəzər yetirərkən deyə bilər ki, əslində Azərbaycan Respublikası vətənimizdə yay mövsümündə istirahət etdiyimiz məkanlar əsasən dağ və dağ ətəyi regionlarda yerləşdiyindən qış mövsümündə əksəriyyətinin həmin qış mövsümündə həmin bölgələrə istirahətə gedir həm yerli cəmaat, həm əcnəbilər. Amma ən top populyar qış destinasiyaları, yerləri, mərkəzləri sırf olaraq Xizək kurortları sayılır bizdə və onlar bildiyimiz kimi Şahdağ, Tufandağ qış kurortlarıdır və əlavə olaraq da bu ilin qış mövsümündən başlayaraq Ağbulaq, Naxçıvan Muxtar Respublikasında təzə fəaliyyəti başlayan Ağbulaq Xizək kurortu da fəaliyyəti başlayır. Dekabrda. Bəli, bəli. Bu mövsümdən dekabrın ortalarından artıq fəaliyyəti başlayacaq. Digər artıq yəni ənənəvi bildiyimiz mərkəzlərdə də artıq yeniliklər də mövcuddur.
Bu əsasən sırf olaraq xizək sürməklə yox, digər hansı fəaliyyətlər növləri ilə maraqlanan qonaqlar üçündür. Belə ki, bilirik ki, çox adam axışır mərkəzlərə, xizək kurortlarına, amma hamısı xizək sürə ya bilmir, ya istəmir. Və onları, məsəl üçün, onlar üçün nəsə maraqlı bir aktivlik, bəli, aktivitilər, fəaliyyətlər yaratmaq üçün artıq həmin mərkəzlər yeniliklər eləyir. Belə ki, Şahdağ Turizm Mərkəzində 2590 metr uzunluğunda Amerikan sayağı dağ çarxı fəaliyyəti başlayacaq. İngiliscə roller coaster deyirlər onlara. Yəni, hündürlükdən siz belə balaca bir qatarlara minərək aşağı sürüşəcəksiniz. Yəni, xizək sürməyənlər üçün məncə çox maraqlı və ekstremal bir fəaliyyət növü olacaq. Eyni zamanda Tufan Dağda da maraqlı bir fəaliyyət növü bu ildən başlayacaq fəaliyyətə. Bu dağın ətəyində, dağın uçurumun yanında yerlənəcəklər. Opa. Bəli, əsl Instagramlıq material. Bəli. Sırf olaraq xizək sürməyənlər üçün, amma həmin mərkəzlərdən bir növ yenə də zövq almaq istəyən insanlar üçün. Həmin bu məsələlərdə mənə ən çox diqqətimi cəlb edən və əsasən düşündüyüm təhlükəsizlik məsələsi olur. Təhlükəsizliyə nə dərəcədə nəzarət olunur? Çox yaxşı məqamət olunur. Çünki bu bildiyiniz o kanatlardan istifadə, həmin dediyiniz yerlənçək filan zəhmət olmasa. Bəli, təbii təhlükəsizlik həmin məqamlarda çox vacibdir. Çünki bildiyimiz kimi bir neçə il bundan qabaq, hətta qonşu ölkədə kanat qırılmasının səbəbi ilə bir neçə insan həsarət almışdı və o məsələlərə çox böyük diqqət yetirilir hər iki turizm mərkəzində, nəinki həmin xizək mərkəzlərdə, digər mərkəzlərdə də və əldə etdiyimiz məlumata görə həmin o yeni əlavə olunan aktivliklərdə də sırf olaraq xaricdən gətirilən ekspertlər və yerli ekspertlərin birgə işi nəticəsində, yəni onlar həmin məsələlərin, təhlükəsizlik məsələlərin aradan qaldırılmasında iştirak ediblər və ümidvarıq ki, hər şey yolunda olacaq. Çünki həm yerli, həm də xarici ekspertlər bir yerdə işləyərək həmin o qurğuları yaradıblar və bir neçə dəfə test ediblər ki, artıq ki, heç bir problem sabahları yaşanmaz. Beynəlxalq təcrübədən keçmiş belədək məsələlərdir. Kim bəs maraqlıdır bu yeniliklər gedən istirahət eləyən turistə neçəyə başa gəlir? Ümumiyyətlə, Azərbaycanda qışda dincəlmək bahadır ya ucuz? Azərbaycanda, baxır, biz nə ilə müqayisə edirik? Yaylan, məsələn. Yayla müqayisə elədikdə, yayda mən deyərdim ki, daha çox təklif olduğuna görə və daha rəqabətli olduğuna görə daha ucuz başa gələ bilər. Qış daha ucuz başa gələ? Yox, yay daha ucuzdur rəqabətə görə. Bəli. Və burada biz müqayisə eləndə həm də baxmalıq, məsəl üçün, qonşu ölkələrlə və yaxud xarici ölkələrlə müqayisə etdikdə baxmalıyıq ki, yerləşdirmə vasitələrini ümumiyyətlə müqayisə etmək bir az çətin bir məsələdir. Nəyə görə? Çünki onların hər birinin həm yerləşməsində, həm fəaliyyətlərində, həm onların təklif etdiyi xidmətlərində cürbəcür fərqlər olur. Və həmçinin də onların hal-hazırdakı binanın vəziyyətində və s. Yəni, çox-çox digər nüanslar var, hansılar ki, qiymətə təsir edir. Və ona görə onları birbaşa olaraq bu 5 ulduzdur, bu 5 ulduzdur müqayisə eləmək biraz çətin məsələdir. Amma ümumilikdə deyəndə, yəni, Azərbaycan kifayət qədər rəqəbətlidir sırf olaraq əcnəbi turistlər üçün. Ona görə də onlar Azərbaycan populyar bir destinasiya hesab olunur əcnəbi turistlər üçün və onlar Azərbaycana gəlib burada istirahat edirlər. Hansı ölkələrdən daha çox gəlirlər? Ən əsası bizim hədəf bazarlarımız sırf qış turizmində nəzər tutsaq, bu həm Rusiya və MDB ölkələridir və Körfəz ölkələri, Ərəb Körfəz ölkələri əsasən maraq göstərdirlər. Qiymət məsələsində toxunmusuz, istəyərim ki, bu qiymət məsələsini davam etdirək. Məsələn, bizim tanışaşlarımız yazdılar bizə 051-251-2121 WhatsApp nömrəsində ki, Azərbaycanda, bölgələrimizdə istirahət eləmək, xaricdə istirahət eləməkdən daha baha başa gəlir. Ki, yəni, nisbətdə təbii ki, yəni, avia biletin çıxsaq məsələsində. Bu, nə dərəcədə özünü doğruldur və həqiqətən də bir növ düşünəndə baxırsan ki, yəni, fərq o qədər də çox deyil. İstəyərdik ki, bundan bir aydına gətəsəz ki, bu qiymət məsələsini necə tənzimləmək lazımdır ki, hər kəs rahat şəkildə istirahət eləmişsin Azərbaycandan çıxmayaraq.
Bəli. Bundan önce de dediğim kimi həmin məsəl üçün yerləşmə vasitələri müqayisə etmək biraz çətin məsələdir. Çünki bir çox nüanslar var, hansılar ki qiymətə birbaşa olaraq təsir edir. Digər tərəfdən də yəni bizdə açıq bazar iqtisadiyyatıdır, hansı ki sırf olaraq tələb üzərində qurulur. Və tələb varsa və həmin otel məsələn özəl bir biznesdir, özəl sektorun nümayəndəsidir və onun otelinə tələb varsa və o tutağım 10 manata onu satırsa, o 5 manata onu 5 manata təklif etməyəcək. Təklif etməyəcək. Nəyə görə? Çünki tələb 10 manata var və o elə 10 manata onu satır. İlk növbədə bu haqda fikirləşməliyik. Digər tərəfdən isə yəni bunun problemin necə çözülməsi məsələsinə gəldikdə isə həmin məsəl üçün 4 və 5 ulduzlu yerləşdirmə vasitələrinin alternativlərini yaratmaq lazımdır. Onların qiymət tənzimlənməsi biraz çətin məsələdir. Amma alternativini yaradaraq artıq biz hər növ qonaq üçün müəyyən yerləşmə vasitəsi yaratmış oluruq və təklif çoxalır. Kim yaratmalıdır? Sahib kababdan söhbət edir? Bəli, təbii ki və artıq bir növ işlər görülür bu yöndə. Belə ki, stimullaşdırma işləri aparılır. Sırf olaraq həmin turizm mərkəzlərinin yanında olan kəndlərdə ki, kənd evləri qonaq evi kimi fəaliyyət göstərsinlər. Və elə nümunə kimi Şahda turizm mərkəzinə 3 kilometr çatmamış Aladaş kəndi yerləşir, hansında müəyyən abadlıq və yenidən qurma işləri aparılıb həmin evlərdə, kənd evlərində, hasarlarda, damlarda və s. Və artıq biz bilirik ki, 2-3 kənd evi yerləşmə vasitəsi kimi fəaliyyət göstərməyə başlayır və digərləri də artıq həmin bir biznes növü kimi maraqlıdır, fikirləşirlər. Bu, həm yerli cəmaatın rifahına çox böyük təsir verəcək, çünki əlavə bir gəlir mənbəyi olacaq onlar üçün. Həm də ki, digər tərəfdən alternativ bir yerləşmə vasitəsi olacaq. Kimin ki, tutaqım 5 ulduzlu, 4 ulduzlu və digər bahalı yerləşmə vasitələrində qalmağa imkanı olmayacaq, daha büdcəli, daha ekonom yerləşmə vasitələri təklif olunacaq və digər tərəfdən də həmçinin 3 ulduzlu otellərin də yaradılması rayonlarda təbii ki, stimullaşdırılır. Bizdə otellərdə çox böyük bir problem var da, ya çox lakşiridir, ya da ki, çox pisdir. Amma çox lakşiri dediyin otellərdə də, ağa, bəzən gedirsən xidmət səviyyəsində boşluqlar nəzərə çarpır və bununla bağlı tamaşaçılar da çox yazırlar. Xidmət sektorunun inkişafı çox vacib məsələdir. Məhz ona görə müqayisədə, məsəl üçün, qonşu ölkələr daha ucuzu, daha yaxşı xidmət göstərir deyə bildirirlər insanlar. Bu tərəfdən işlər aparılır yəqin ki. Bəli, təbii xidmət sektorda çox böyük təsiri var, həm qiymətə, həm də həmin qonağın o keçirdiyi səyahətin həm keyfiyyətinə də təsir verir və s. və s. 5 ulduzlu oteldə dincəlirəmsə, təbii ki, mən hər şeyin ən yaxşısını gözlənti də böyükdür. Gözlənti də böyükdür, bəli. Gözlənti də böyükdür və onu bir növ qarşılamaq üçün həm yeni ulduzlaşma sistemi artıq qurulub və Azərbaycan Otellər Assosiasiyası tərəfindən ulduzlaşma təzədən keçirilir. Sırf Avropanın otelçilər və ulduzlaşma birliyi ilə birgə yaradılmış həmin sistem üzərində, amma eyni zamanda Azərbaycanın həm infrastrukturu, həm reallıqlarını nəzərə alaraq həmin sistem qurulub və artıq 20-yə yaxın otel həmin ulduzlaşma sistemindən keçərək ulduzları alıb. Və bu proses daima davam edəcək ki, otellər real olaraq həmin o ulduzlar, hansı ulduza layiqdirlər, o ulduzu əldə edəcəklər. Eyni zamanda da bizdə turizm bürosunun nəzdində Turizm Təlim və Sertifikasiya Mərkəzi də fəaliyyət göstərir, artıq bir ildir fəaliyyət göstərir. 400-ə yaxın yerli sənaye iştirakçısına tam təminatlı olaraq təlimlər keçirilib və həmin təlim mərkəzində məqsədi odur ki, yerli sənayeni, yəni otelçiləri, turizm şirkətinin əməkdaşlarını, bələdçiləri daha keyfiyyətli, daha üst səviyyəyə gətirmək və bununla da ümumilikdə ölkədə turizmin səviyyəsini qaldırmaqdır, yəni xidmətin səviyyəsini qaldırmaqdır ki, göstərilən xidmət daha yüksək səviyyədə olsun. İkimə, ən populyar istiqamətlər haradadır Azərbaycan bölgələrinə bir nəzər salsaq? Ən populyar istiqamətlər, dedim ki, yay və qış
prinsipcə eynidir. Bu şimal regionu qeyd edə bilərik. Qubaqusar. Şimal yolu bir dənə düzətdi, lap əl olardı valla. Şimal qərb regionu Şamaxı, İsmailı, Qəbələ, Şəki. Qərb regionunda Gəncə, Naftalan, Gədəbəy və Canıb regionu Lənkəran, Masallı dedik. Əsasən bu 4 marşrut ən əsas marşrut hesab olunur. Həm də onlar birisi necə marşrutun sonunda sərhəd keçmə məntəqəsinə keçir və bu əks tərəfdən də bizim üçün çox əlverişlidir ki, həmin ölkələrdən avtomobillə və yaxud piyada gələn qonaqlar sırf həmin marşrutla artıq Bakıya gələ bilirlər. Yəni bu hər iki tərəfdə də Mən arzu edirəm ki, turistlərimizin sayı artsın, əcnəbi ölkələrdən gələn turistlərin sayı. Nəinki MDB ölkə, nəinki ərəb ölkələrindən, Avropadan, nə bilim, Skandinaviyadan, Yaponiyadan, Çindən qonaqlar gəlsin. Qonaqlarımızın sayı çoxalsın. Dərin təşəkkürlər, minnətdarıq sizə gəldiniz. Minnətdarıq ətraflı məlumat üçün. Sizə işlərinizdə uğurlar arzuluyuruq. Turizm Bürosunun Turizm Sənayesi və Destinasiyanın İnkişafı Departamentinin direktoru İlkin Cavadov bizim qonağımız idi. Maraqlı söhbət üçün minnətdarlığımızı bildirik və işlərinizdə böyük müvəffəqiyyət diləyirik.